Elə bir qapıdan it qomarırlar. Yəni vətəndaşa diqqət qayğı yoxdur. Bu Suraxanın icra hakimiyyətindəndir. Amma yenə mən çox şükür edirəm bizim Azərbaycan Respublikasının Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov cənabları çox insan adamdır. İkinci qrup əlilliyi olan Telman Mahmudov sosial durumundan şikayətçidir. İki az yaşlı övladı olan Telman Mahmudovun sözlərinə görə aldığı müavinətlə ailəsini dolandıra bilmir. Şikayətinin sözlərinə görə problemi ilə əlaqədar olaraq dəfələrlə Suraxanı rayon icra hakimiyyətinə müraciət etsə də ona kobud münasibət sərgiləyiblər. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Mahmudov Telman Ramazanoğlu. Şəki şəhəri, Bağbanlar küçəsi bina 59 ve mənzil onunla qeydiyyatdayım. Bakı şəhərində kirayə yaşayıram. Ailəliyəm. İki az yaşlı evladım var. Özüm ikinci qrup hərbi xidmət əliliyəm. Həyat yoldaşım ikinci qrup gözdən əlildir. İki az yaşlı evladım var. Kirayədə yaşayıram. Mən aldığım pensiyanı və yoldaşımın aldığı pensiyanı verirəm ancaq kvadranta, kommunala. Dəfələrlə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə dəfələrlə ərizə yazsam da heç bir müsbət nəticə əldə edə bilməmişəm. Əcaba burada sual yaranır. Az təminatlı ailələrə göstərilən diqqət qayğıdan mən kifayətlənmədim. 2020-ci ilin Ramazan bayramında, yəni ki, 24.05.2020-ci tarixdə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, Azərbaycan Respublikasının Heydər Əliyev Fondundan bayram sovqatı ayrıldı. Mən o sovqatdan, yəni, faydalanmadım. Özüm də Ülvanlı Dövlət Sosial Yardım alıram. Ya da bizə zəng vuran olmadı. Demədilər ki, gəlin burada sizin bayram sovqatınız var. Biz əlil adamlarıq. Ağlayırıq, yatırıq evdə. Səhhətimiz çox ağırdır. Bu bir. İkincisi, cənab prezident dəfələrlə göstəriş verir ki, küçələrdə qalan ailələrə sığınacaq verici. O sığınacaq verilsin sözünü Azərbaycan Respublikasının prezidenti möhtələm İlham Əliyev cənabları dəfələrlə məmurlara bildirib ki, küçədə qalan əlil ailələrə ən azından sığınacaq verilsin. Bizə heç bir sığınacaq verilmir. Yoldaşım Suraxanı qeydiyyatdır. Dəfələrlə olmuşam Suraxanı rayon icra hakimiyyətində. Getmişəm, heç bizi qəbul eləməyib. Heç mən oranın başçısını tanımıram da. Yoldaşım Suraxanı qeydiyyatdır. Özü də gözdən əlildir. İkinci dərəcəli. Gedirik, iki dənə cavan oğlandır. Elə bir qapıdan it qomarırlar. Yəni, vətəndaşa diqqət qayğı yoxdur. Bu Suraxanın icra hakimiyyətindəndir. Amma yenə mən çox şükür edirəm bizim Azərbaycan Respublikasının Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov cənabları. Çox insan adamdır. Mən ilk dəfə 2 il bundan qabağa Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov cənablarına müraciət elədim ki, yoldaşım əlil, evladım ürək qüsurlu, qızım, özüm ikinci qrup əlil, bizə sağ olsun. Öz büdcəsindən 3 sotuq şəhər ərazisindən torpaq aldı, verdi. Amma çox təəssüf ki, mən o torpağın üstündə bir dənə daş alıb qoya bilməmişəm. Çünki aldığım pensiya, mən kirayədə yaşayıram. Yəni, fərqli qardaşım yox ki, deyim, ver, köməkləşək. Qardaşım özü yataq xəstəsidir, o da ikinci qrup əlildir. Atam yox ki, deyim, ayata. Pensiya kartından mal köməklə, o da Allah rəhmət eləsin bütün ölənlərə torpaq atladı. İndi qalmışam, bir dənə cənab prezidentə güvənim. Mən inanıram ki, Azərbaycan Respublikasının cənab prezidenti İlham Əliyev hamıya diqqət qayğı göstərdiyi kimi inanıram ki, biz əlil ailəyə də tez bir zamanda köməkliyini göstərəcəkdir inşallah. Mən buradan səslənirəm birbaşa Azərbaycan Respublikasının cənab prezidenti İlham Əliyevə.
Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Subov cənablarından xahiş elədim ki, bizə evin verilməsində köməkli göstərsin və mənə bildirdi ki, imkanım yoxdur, bizim icra hakimiyyətində büdcədə pul yoxdur, mən sadəcə öz cibimdən sənə 3 sotuq torpaq ala bilərəm. Təşəkkür edirəm, var olsun cənab Elxan Subov, Allah Şəkimizin üstündə nəyisi eləməsin. Baş əyirəm buradan, çox gözəl insandır. Mən də indi cənab prezidentimizdən xahiş edirəm ki, rayon icra hakimiyyətinin başçısı Elxan Subov cənabları bizə torpaq verdi. Nə ola cənab prezident? Bizə orada evin tikilməsində köməklik göstər. Xahiş edirəm. Üz tuturam Mehriban xanıma, cənab prezident İlham Əliyevimizdə. Xahiş edirəm. Yoldaşım Əlil, evladım ürək qüsurlu xəstədir. 4 yaşı var. Bir dənə də yaş yarımda körpəm var əlavə. Kirələrdə qalam, çatdıra bilmirəm. Bir hərbi xidmət əlili olaraq sizdən xahiş edirəm. Bizi bu kirələrdən qutarın, bu bəladan qutarın, cənab prezident. Bizə torpaq verdi rayon icra hakimiyyətinin başçısı. Heç olmaya köməkli eləyin evimizi tikməyə. Xahiş edirəm. İlham, cənab prezident, İlham Əliyev, sizdən xahiş edirəm.